Tam cəbri ifadələr. Ədədi ifadələr. Əməl işarələri ilə bağlanan ədədlər ədədi ifadələr adlanır. Məsələn, 2 üstə gəlsin 2-də 1 və ya kəsir sürətdə 4 çıxsın 3-də 1 bölünsün, məxrəcdə 5 çıxılsın 7-də 1 və ya 6 vurulsun mötərizə içərisində 3-dən 4-də 1 çıxılsın 5-dən 2-də 1 və s. Bir-biri ilə bərabər işarəsi ilə bağlanan ədədi ifadələrə ədədi bərabərliklər deyilir. Məsələn, 5 də gəlsin 7 tam 10 da 2 bölünsün 2, bərabər də 6 tam 10 da 1 ədədi bərabərlikdir. Ədədi ifadədə əməlləri yerinə yetirdikdən sonra alınan ədəd həmin ifadənin qiymətidir. Dəyişənli ifadələr. İfadəyə müxtəlif qiymətlər ala bilən hərf daxil olduqda ona dəyişənli ifadə deyilir. Məsələn, A plus 2, B plus A bölünsün 2, A plus 2 bölünsün A minus 2 və s. Dəyişənli ifadələrdir. Dəyişənli ifadədə hərfin yerinə müəyyən ədəd yazmaqla alınan ədədə onun ədədi qiyməti deyilir. Dəyişənli ifadəyə cəbri ifadə də deyilir. Cəbri ifadələr tam cəbri və kəsr rasional cəbri ifadələrə bölünür. Məsələn, A minus 1, A plus B plus C tam cəbri ifadələr, A bölünsün A plus 1, B plus D bölünsün C plus A kəsr rasional cəbri ifadələrdir. Bir hədlər, ədəd, dəyişənlər və ya onların müəyyən natural üslu qüvvətlərinin hasilindən ibarət olan ifadəyə bir hədli deyilir. Məsələn, 2ABC, 4-də 3A kvadrat B kubu, 3A kvadrat B kubu C üstə 4 və s. bir hədlilərdir. M vırasın A üstə N, B üstə P, C üstə K şəklində yazılmış bir hədlilərin əmsalı M-dir. Qüvvəti və ya dərəcəsi isə N üstə gəlsin, P üstə gəlsin, K-dır. Məsələn, 3-də 2A kvadrat B kubu bir hədlisinin əmsalı 3-də 2, qüvvəti isə 5-dir. Bir hədlilərin standart şəkli. Məsələn, 5-də 1A vırasın 6A kvadrat vırasın B kubu bir hədlisi qeyri-standart şəkildədir. Bu ifadə 5-də 6A kubu B kubu şəklində yazılarsa, buna bir hədlinin standart şəkli deyilir. Burada əmsal 5-də 6, qüvvət isə 6 olacaq. Qeyd. Yalnız əmsalları ilə fərqlənən bir hədlilərə oxşar bir hədlilər deyilir. Çox hədlilər. Bir hədlilərin cəbri cəminə çox hədli deyilir. Məsələn, 2A plus B, 3A kvadrat B kubu üstə gəlsin 4C, 5AC üstə gəlsin 6BD və s. Standart bir hədlilərin cəminə standart çox hədli deyilir. Çox hədlinin dərəcəsi onun ən yüksək dərəcəli həddinin dərəcəsinə bərabər olur. Məsələn, 5A kvadrat B kubu üstə gəlsin 3ABC üstə 6, üstə gəlsin 4A kvadrat B üstə 5, çox hədlisinin dərəcəsi 8-dir. Çox hədlinin standart şəklini aşağıda kimi yazmaq olar. Px bərabərdir an x üstə n, üstə gəlsin an minus 1 x üstə n minus 1, üstə gəlsin 3 nöqtə a1 x üstə gəlsin a0. Burada a0, a1 nöqtələr an çox hədlinin əmsalları, a0 sərbəst həd, n çox hədlinin dərəcəsidir. Məsələn, Px bərabərdir x plus 1 olsun x plus 2 çox hədlisini standart şəkildə göstərək. Px bərabərdir x kvadrat üstə gəlsin 3, x üstə gəlsin 2 olduğuna görə əmsalları 1, 3 və 2, dərəcəsi isə 2, sərbəst həddi də 2 olacaq. Pn x bərabərdir an x üstə n üstə gəlsin an minus 1 x üstə n minus 1 üstə gəlsin 3 nöqtə üstə gəlsin a1 x üstə gəlsin a0. Qn x isə bərabərdir bn x üstə n, bn minus 1 x üstə n minus 1 üstə gəlsin, 3 nöqtə üstə gəlsin, b1 x üstə gəlsin, b0 çox hədliləri verilmişdir. Bu çox hədlilərin bərabər olması üçün an bərabər bn, an minus 1 bərabər bn minus 1 və s. 3 nöqtə, a1 bərabərdir b1 və a0 bərabər b0 şərtlərinin ödənilməsi lazımdır. Pn x bərabərdir an x üstə n üstə gəlsin, an minus 1 x üstə n minus 1 üstə gəlsin 3 nöqtə, üstə gəlsin a1 x üstə gəlsin a0 və
QMX bərabərdir BMX üstə M üstə gəlsin. BM-1 X üstə M-1 üstə gəlsin. 3 nöqtə üstə gəlsin. B1 X üstə gəlsin. B0. Çox hədləri üçün aşağıdakılar doğrudur. 1. PNX vurulsun QMX hasilinin dərəcəsi N plus M olacaq. 2. PNX üstə gəlsin çıxılsın QMX çox hədlisinin dərəcəsi M böyükdür M şərtində N, M böyükdür N şərtində isə M olacaq. 3. PNX üstə K çox hədlinin dərəcəsi N vurulsun K olacaq. Nəticə PNX mötərizə üstə K vurulsun QMX mötərizə üstə T hasilinin dərəcəsi N vurulsun K, üstə gəlsin N vurulsun T olacaq. Çox hədlərin bölünməsi PX, QX, BX, KX hər biri çox hədlidir. Əgər PX-i QX-ə bölsək, qismət BX, qalıq isə KX olarsa, onda PX bərabər olar QX vurulsun BX, üstə gəlsin KX. Əgər KX bərabər 0 olarsa, onda PX, QX-ə tam bölünür. Bir PX çox hədlisinin AX plus B-yə bölünməsindən alınan qalığı AX plus B bərabər 0 tənliyinin X bərabər mənfi B bölünsün A kökünü PX-də yerinə yazmaqla qabaqçadan təyin etmək olar. İndi isə bunlara aid nümunələr göstərək. Misal 1. P X bərabərdir. 5X üstə 6 üstə gəlsin, 3X üstə 4 üstə gəlsin, X kubu. Minus 2x² üstə gəlsin, x minus 4 çox hədlisində, çox hədlinin dərəcəsini, yüksək hədd əmsalını, hədlərin sayını, sərbəst həddi tapaq. Göründüyü kimi burada çox hədlinin dərəcəsi 6, yüksək hədd əmsalı 5, hədlərin sayı 6-dır. Burada sərbəst hədd mənfi 4, 3-cü dərəcəli həddin əmsalı 1, 4-cü dərəcəli həddin əmsalı 3, 2-ci dərəcəli həddin əmsalı isə mənfi 2-dir. Misal 2. Px bərabərdir x kubu minus 3 bölünsün x kvadrat üstə gəlsin kök altda x. Çox hədlidirmi? Həlli. Bu ifadə çox hədli deyil. Çünki Px-i aşağıdakı şəkildə yazmaq olar. Px bərabərdir x kubu minus 3x üstə mənfi 2 üstə gəlsin x üstə 2-dədir. Burada mənfi 2 və 2-də 1 natural ədlər çoxluğuna daxil deyil. Ona görə də verilmiş ifadə çox ədli deyildir. Misal 3. P mötərizdə 2x plus 3 bərabərdir 2x minus 1 bərabərliyindən P mötərizə içərisində 1 minus x çox ədlisini tapmaq lazımdır. 50. 2x bərabərdir 2x plus 3 funksiyasının tərs funksiyası 2 üstə mənfi 1x bərabərdir x minus 3 bölünsün 2-dir. Onda P 2x plus 3 bərabərdir 2x minus 1-dən x-in yerinə x minus 3 bölünsün 2-ni qoysaq, PX bərabərdir 2 vurulsun x minus 3 bölünsün 2 minus 1, o da bərabərdir x minus 4 alarıq. Bundan sonra əgər x-in yerinə 1 minus x olduğunu nəzərə alsaq, p 1 minus x bərabərdir, 1 minus x minus 4 da bərabərdir, mənfi x minus 3 tapılar. Misal 4. 2 bölünsün, x minus 1 vurasın x minus 2, o da bərabərdir, a bölünsün x minus 1 üstə gəlsin, b bölünsün x minus 2. Olarsa, a və b nəyə bərabərdir? 50. Tənliyin sol tərəfini ortaq məxrəcə gətirsək və bu halda bərabərliyin sağ və solunda məxrəclər bərabər olduğuna görə sürətləri də bərabərləşdirsək, 2 bərabərdir A vurulsun x minus 2 üstə gəlsin, B vurulsun x minus 1 alarıq. Burada oxşar ədləri islah etsək, 2 bərabərdir A plus B vurulsun x minus 2A minus B alınar. 2 çox hədlinin bərabərliyi şərtindən A plus B bərabər 0 və mənfi 2A minus B bərabərdir 2 alarıq. Buradan A bərabərdir mənfi 2 və B bərabərdir 2 alınar. Deməli, 2 bölünsün, x minus 1 vurulsun x minus 2 bərabərdir
Mənfi 2 bölünsün x minus 1, üstə gəlsin 2 bölünsün x minus 2. Misal 5. Px bərabərdir x kubu minus 8x kvadrat, üstə gəlsin 4x minus 5 çoxədlisinin x minus 2-yə bölünməsindən alınan qalığı tapın, həlli. X minus 2 bərabər 0, oradan x bərabər 2 alırıq. Bu qiyməti yerinə yazsaq, qalıq Rx bərabər olar P2, o da bərabərdir. 2-nin kubu minus 8 vurulsun 2-nin kvadratı, üstə gəlsin 4 vurulsun 2, minus 5, o da bərabərdir. 8 çıxılsın 32, üstə gəlsin 8, minus 5, o da bərabərdir, mənfi 21. Misal 6. Px bərabərdir x üstə 4, minus mx kvadrat, üstə gəlsin 5x minus 1 çoxədlisinin x üstə gəlsin 1, 2 ədlisinə tam bölünməsi üçün m hansı qiymət almalıdır? Həlli. Rx bərabər 0 olmalıdır. Bunun üçün x plus 1 bərabər 0, buradan da x bərabərdir mənfi 1 kökünü qalıqda x-in yerinə yazmalıyıq. Onda Rx bərabərdir p mənfi 1, o da bərabərdir mənfi 1 üstə 4 minus m vurulsun mənfi 1-in kvadratı üstə gəlsin, 5 vurulsun mənfi 1, minus 1, o da bərabər 0. Buradan da 1 minus m minus 5 minus 1 bərabər 0 və ya m bərabər mənfi 5 alarıq. Qeyd. Px çoxədlisinin x üstə n minus a 2 ədlisinə bölünməsindən alınan qalıq çoxədlidə x üstə n bərabər a yazmaqla tapılır. Nümunə göstərək. Misal 7. Px bərabərdir x üstə 7, üstə gəlsin 3x üstə 6, minus 5x üstə 5, minus x üstə 4, minus x üstə gəlsin 7 çoxədlisinin x kubu minus 1 2 ədlisinə bölünməsindən alınan qalığı tapaq. Həlli. X kubu minus 1 bərabər 0 isə x kubu bərabər 1 olur. Əgər biz burada x kubunun yerinə 1 yazsaq, Px bərabər olar, x kubunun kvadratı vurulsun x, üstə gəlsin 3 vurulsun x kubunun kvadratı, minus 5 vurulsun x kubu vurulsun x kvadrat, minus x kubu vurulsun x, minus x plus 7. Onda Rx bərabər olar, 1-in kvadratı vurulsun x, üstə gəlsin 3 vurulsun 1-in kvadratı, minus 5 vurulsun 1 vurulsun x-in kvadratı, minus 1 vurulsun x, minus x plus 7. O da bərabər olar, mənfi 5x kvadrat minus x plus 10. Yəni, verilmiş px çoxədlisini x kubu minus 1-ə böldükdə alınan qalıq mənfi 5x kvadrat minus x plus 10 olar. Px çoxədlisinin x minus a və x minus b 2 ədlisinə bölməsinə alınan qalıq mx üstə gəlsin n olar. Bu qalıq R A bərabərdir MA üstə gəlsin N bərabərdir K1, R B bərabərdir MB üstə gəlsin N bərabərdir K2 tənliklər sisteminin həllindən M və N üçün alınan qiymətləri MX üstə gəlsin N2 ədlisində yerinə yazmaqla tapılır. Buna aid nümunə göstərək. PX-in X-1-ə bölünməsinə alınan qalıq mənfi 3 və X-3-ə bölünməsinə alınan qalıq mənfi 1 olarsa, həmin çoxədlinin x-1 vurulsun x plus 3 hasilinə bölünməsindən alınan qalığı tapaq. Həlli. Rx bərabərdir mx üstə gəlsin n olsun. Onda x-1 bərabər 0 və x bərabərdir 1 olar. Bu qiyməti x-in yerində yazsaq, r1 bərabər olar n vurulsun 1 üstə gəlsin n, o da bərabərdir mənfi 3. Buradan n plus n bərabərdir mənfi 3 tənliyini alarıq. Digər tərəfdən, x plus 3 bərabərdir 0 tənliyin kökü olan x bərabərdir mənfi 3 qiymətini, rx bərabərdir mx üstə gəlsin n tənliyində x-in əvəzində nəzərə alsaq, r mənfi 3 bərabər olar n vurulsun mənfi 3 üstə gəlsin n, o da bərabər olar mənfi 1-ə. Onda buradan mənfi 3 m üstə gəlsin n bərabərdir mənfi 1 tənliyini alarıq. 1 və 2 tənliyindən birgə istifadə etsək, bu tənlik sistemindən n bərabərdir mənfi 2-də 1 və n bərabərdir mənfi 2-də 5 alarıq. Onda rx bərabər olar mx üstə gəlsin n, o da bərabər olar mənfi 2-də 1 x çıxılsın 2-də 5. O da bərabərdir mənfi x minus 5 bölünsün 2. Deməli cavab mənfi x minus 5 bölünsün 2-dir.